Dəyərli dostlar, xoş gördük sizləri. Bugün satışı bir neçə gün ərzində zəruri olan tam dolu əşyalı hazır köç yaşa bir evi satışa çıxardıram. Şəhərin mərkəzi Təzə Bazar Köhnə Bazara yaxın, qiymət 39.500 AZN. Bəli, 39.500 AZN. Gəlin ilk öncə evlə tanış olaq, ətraflı söhbətin nədən getdiyini bilək. Hal-hazırda dəhrizdəyik, qarşıda gördüyünüz bu qapı, əsas giriş qapısıdır evə daxil olmaq üçün. Qapıdan evə daxil olduqda solda evin qonaq otağıdır, çox geniş bir qonaq otağı var. Hal-hazırda yaşamaq üçün mühüm maddi vəsait sərf etməyə ehtiyac yoxdur bu evdə. Əsas vacib olan yerləşmə yeri 2 və 9 nömrəli məktəb, köhnə bazar bu ərazidə yerləşir. Xırdalan şəhərini tanıyanlar bilər, infrastruktur cəhətdən ən ideal ərazilərdən biridir. Sanitar qovşaqda təmirli aksesuarlarla təchiz olunmuş formada, ərazidə qaz, su, işıq, tüm kanallar daimi, mərkəz kanalizasiya sisteminə qoşulub. Dəyərli dostlar, real qiymətlərlə ev satan dəyərli dostlar. Və real qiymətlərlə mülk almaq istəyən dəyərli dostlarımız, mülk ev əmlak agentliyi sizin ən doğru seçiminizdir. Burada da evin belə bir həyəti var, normal ölçüdə bugünə qiymət, ümumi qiymət 39.500 AZN. Xırdalan şəhəri tam mərkəz, 2 və 9 nömrəli məktəb köhnə bazara yaxın, geniş normal ölçüdə həyəti də var, qiymət 39.500 manat. Ətraflı yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın, sağ olun, salamat qalın.